Salamlayırıq sizləri, ETV8-in əziz izləyiciləri. Bugün bizim müsahibimiz Almaz Yolçuyevdir, tanınmış ekstrasens və bugün biz bir neçə maraqlı suallarımız var ki, istəyirdik ondan cavab alaq. Almaz abi, istəyirdik bu sualdan başlayaq. Qarşıdakı aylarda, ümumiyyətlə 2019-cu ildə Azərbaycanın həyatında ümumiyyətlə hansı dəyişikliklər, hansı yeniliklər, hansı maraqlı hadisələr gözlənilir? Salam Cavid bəy. Salamlayıram bütün tamaşaçıları. Həqiqətən də mən efirlərdə sizə çox-çox baxırdım. Onu deyə bilərəm ki, bizim Azərbaycanda mən siyasət haqqında heç nə danışa bilmərəm, show biznes haqqında, təbiətin qanunları haqqında nəsə deyə bilərəm. Azərbaycanda gözəl uğurlar olub həmişə olacaq da, bunu deyə bilərəm. Azərbaycanda bir ağır siyasət adamını itirəcəyik, amma deyə bilmərəm hansı məmurdur, hansı işdir, hansı vəzifədir, hansı yerdə məşğul olan bir insandır. Amma yəni dünyasını dəyişəcək. Dünyasını dəyişəcək. Bir Azərbaycan üçün, bizim üçün bir itki olacaq da, göz yaşı tökəcəyik. Təxminən nə vaxtda bu gözlənilir? Ola bilər gələn ilin fevralından sonra ola bilər, məsəl üçün, ya fevralda, ya dekabr ayda, bu iki ay görüm. Yəni, bu hadisə olacaq. Qaldı ki, fəlakətlərə, o təbiətin hadisələrinə, Azərbaycanda, məsəl üçün, o yağışdır, seldir, insanlar da proqnoz verir ki, nə deyir ki, yağış olacaq, sel olacaq. Bu, olan bir hadisədir. Qaldı ki, show biznes əhalisinə, show biznesdə İtki də baş verir, gələnlər də olur, o yuxarı qalxıb aşağı düşənlər də olur. Mən hansı show bizneslən danışa bilərəm? Mən onu deyə bilərəm ki, bizim gözəl aparıcımız, gözəl insan Zaur bəyin toyunda olmuşam. Həmən insan toyunda bir də qonşu kanalların birində Xoşqədəm xanım aparıcılıq eləyirdi orada. Mən də verilişdə idim. O verilişdə mən ona dediyim sözlər var idi, o mənə güldü. Dedim, uzaq ölkəyə gedəcəksiniz, sizin həyatınızda ər düşür, sizə övlad düşür, övladlar arasında dəyişkənlik olacaq, amma sizdə iki dənə oğlan övladı görəm, bunu əkiz görəm. O mənə qayıtdı, güldü, lağa qoydu məni. Həqiqətən də o dediklərim hamısı oldu. İndi mən çoxları haqqında proqnoz vermişəm, hamısı da olub. İndi qaldı ki, yenə də deyə bilərəm. Bizim gözəl xanım Şəbnəm Tovuzlu gözəl xanımdır. Həqiqətən də çox istəyirəm onu. Sən ola bilər qıraqdakı üçün Yekəxana xanım ola bilər, yox. Onun gözəl ürəyi var. O insan tez-tez gözə nəfsə gəlir, amma o insanda bir güclü qəzə olacaq. Hansı hissəsində qırıqmayı, hansı hissəsində bir problem olacaq? Bilmirəm, 2 ay ərzində, 3 ay ərzində bu hadisə olacaq. Mümkün deyil. Vəzifələrdə sizə müraciət edən olur? Niyə olmur ki? Niyə olmur ki? Mən deyirəm, arvadlardan çox kişilər də belə işdən məşğul olar. Vəzifəli kişilər sizdən nə istəyir? İstəyənlər odur ki, mənim vəzifəm qalsın, qabağa gedim, işdə qalım. Məsəl üçün, eləsin var, ailə problemləri olur. Ailə ilə bağlı da gələnlər var. Yəni ki, daha çox vəzifə ilə bağlıdır amma. Bəli, vəzifə ilə də bağlı gələnlər var. Elə insandır, baxırsan ki, məsəl üçün, hər bir insan yanında hörməti var, hər bir insan yanında sözü keçən bir insandır. 5 aydan sonra o insan məhv olur. Ya sözü keçir, ya işləyə bilir, ya talaq yatır yerdə. Yəni, əməlin cadının təsirindən. Məsələn, siz hər hansı bir insanı vəzifədən vəzifəyə qaldıra bilirsiniz, yəni o qüvvə? İndi vəzifədən vəzifəyə qaldırırsan deyəndə olur. Niyə olur? İşinlə bağlı da, yolu bağlı olur. Bu insan qalxmaq istəyir, qalxa bilmir. Buna, məsəl üçün, görsən əmir gəlir ki, filan işə qalxsın, filan işdə işləsin, amma o insan xəstə düşür, işləyə bilmir, yolu bağlanır. Bax, belə şeylər olur. Amma sonra biz efirlərdə ekstrasensləri daha çox görürük. İndi onların nə qədər gücə sahib olduğunu sözsüz ki, ölçəcək bir belə de, mexanizm olmadığına görə bu adı hər kəsə deyirik. Yeri gəldi, gəlmədi, hər kəs çıxıb özünü falçı kimi, yəni xüsusi bir gücə malik olan insan kimi təqdim eləyir və efirdə qışqır bağır salır, bir-birini şantaj edirlər, ölümlə hədələyirlər. Ümumiyyətlə, necə düşünürsünüz? Biz necə bilək ki, məsələn, bu insan ekstrasensdir, bunu bu cür qəbul eləyək, digər insansa yalancıdır, insanları aldadır. Yəni, ümumiyyətlə, siz belə bir mexanizm bilirsinizmi? Yəni, onu biz tətbiq eləyək. Mənə çox gözəl sual verdin, həqiqətən də ürəyim doldu.
hər yerindən duran deyir ki, mən ekstra sensəm, baxcıyam, görcüyəm. Azərbaycanda ekstra senslərə önəm vermirlər. Sən onları qınamıram bir yana baxanda, niyə qınamıram? Hamı eyni bir səviyyədə çıxır verilişə, gücü olan, olmayan, biliyi olan, olmayan. Bunu bir hansısa bir yer ayırmalıdır, onları yığmalıdır bir yerə, onları yoxlamalıdır, onların hissiyyətə. Azərbaycandan başqa ölkələrdə olmuşam mən. Azərbaycandan başqa bütün ölkələr ekstrasensləri çox hörmət qoyurlar. Psixoloq, ekstrasens deyəndə psixoloq. Ekstrasens insanı oxuyur, psixoloq da həmçinin insanı oxuyur. Fikrim çatdıra bildim. Bəli. Ona görə də bunun üçün ya məktəbmi, bunun üçün ya bir nəsə idarəmi, bunun üçün nəsə bir yer ayırmalıdırlar. Adicə müğənnilərin yaxşısı pis olan kimi qadan hamısə. Niyə? Bugünkü gündə efirə bax, elə müğənnilər var ki, yaxşı oxuyur, elə müğənnilər var ki, pis oxuyur. Bugünkü gündə mən Azərbaycanda çox ekstrasenslərə dayaq durmuşam. Mən, məsələn, Nadimin özünü Moskvadan Azərbaycana mən gətdim. Nadimi. Bəs bayram? Bayramın özünə də məsəl üçün mən dayaq durdum, köməklik elədim. Bugünkü gündə yenə bayramı bugün tənqid edənlər, sevməyənlər ölkədə daha çoxdur. Yəni özünüzü günahkar hesab edirsiniz, bayramı ortaya çıxartdınız. Yox, niyə günahkar hesab edirəm? Ona görə ki, çünki hər kəs onu tənqid edir. Bilirsən, bayram uşaqdır, çox əsəbləşir, nervlənir, özündən çıxır. Ya onun davranışları siz etik sayırsınız, normal sayırsınız efirdə. Yavaş-yavaş sakitləşər. O hələ uşaqdır ona görə. Hələ 6-7 ildir bu adam efirlərdədir. Sizcə 7 il efirdə olan bir insan? Üstünə çox gəlirlər. Üstünə çox gəlməsələr, o hələ əsəbləşməz. Ya ona haqq qazandırırsınız, belə çıxır. Haqq qazandırıram, niyə? Onda nəsə var ki, o efirə çıxır. Onda mən bugünkü gündə, üzr istəyirəm, Cavid bəy, bugünkü gündə onda nəsə olmasa, mən onun arxasıca... Ya, onun davranışlarından söhbət gedir. Əgər siz ona dəstək olmuşsa ortaya çıxmağa... Mən onun istiyatına, gücünə mən... necə deyim? Cavabdeh olmuşam. Onun qalan indi hərəkətinə mən geçsin, neynəsin, neynəməsin, o mənlik deyil. Mən nə deyə bilərəm ki? Hər hənin öz fikirdir. Bu günəmə bayram necə geyindi, necə yedi, necə oturdu, güldü, danışdı. Mən acabaq deyilir, ola bilmərəm. Bayramın dəbdəbəli həyatı hər dəfə sosial şəbəkədə müzakirə olunur. Siz ekstrasenslər həqiqətən mi bu qədər qazanırsınız ki, o cür təmtəraqlı həyatda yaşayırsınız? Yəni, söhbət hər kəsdən gedir, bütün ekstrasenslərdən. Mən o haqda heç nə deyə bilmərəm. Kim dəbdəbəli yaşayır, kim yaşamır? O qədər özünü reklam üçün göstərənlər var ki.